Qaqa, mən görəm nervləndim. Niyə ki? Qaqa, öydə oturmuşdum. Dedilər kondisioneri yandır. Mən də pişka götürüb yandırdım, alışdırdım. Ay yox, yox, mənə də demirlər. Yəni götürüb putla yandırma. Hə, elə. Qaqa, müəllim dedi ki, hazırlıqda imkan eləyin bu ay aylıqları qaldırın. Mən də aylığı götürdüm, düz ikinci mərtəbəyə ən yuxarı çıxdım, qaldırdım da yuxarı. Ay yox, yəni elə demir, şey. Sən danışırsan. Qaqa, 80 manata nerv dərmanı almışam. Hər içəndə qiyməti yadıma düşür, nervləndim. Ay Kiri, yoluna get. Səninlə işim var. Bu da səfərçi deyil ha. Qaqa, müəllim o gün hazırlığa kağız gətirdi. Deyir bu kağızın içində böyük bir iş adamı olmalı, varlığın sirri yazılıbdı. Özü də kağızı müəllim Üşümada satırdı. Deyirəm ay müəllim, onun içində əgər elə şey varsa, oxu özün varamdan nə edirsən Üşümada satıb. Ay kirəcəksənmi? Yaxşı, yaxşı, kirəyirəm. Sən də qol çək. Qol çəkim, yaxşı çəkim. Qol. Qol çəkdim qaqa. Bas getək buradan, tupol. Mən nağardım mən. Dedi qolunu çək, mən də qolumu şəklini çəkdim mən. Nağardım. Sevgi dastanları bürüyübdür ölkəni. Gözlərində tapmısan, itirmən olar məni. Özümdə heç bir